Arkadaşlar videomuza hoş geldiniz. Hoş geldiniz. Şimdi sizinle de oynayacağımız şey aradık deme. Gördüğümüz kime de. Gomen sen başa salın. Çıkarda şey yarışması, ödüllü yarışmaları var. Əllərində hərəsinin də eyni rəngdə olan 5 dənə flamaster var. Biri məsələn növbələ 10-a qədər oynayacaq. Biri bir flamaster qaldıracaq. Əgər rənglər eyni olarsa, o birinci, ikinci tapan insan birinci bir qaldıracaq, digər tapacaq. Sonra digər qaldırıb o biri tapacaq. Tapanlar isə olarsa hərəsinə bir xal verəcək. Ona ilk çatan məndən ödül kazanacaq. Ödül də odur ki, kompüterdə hələlik Roblox oyunu var bunlar. O oyunun yarışmasıdır. Hə, indi başlayaq. Birinci turan sən rəylə qoy qabağa flamasterları. Hə, birini qaldır flamasterı sən. Turan sən. Məni? Yox, sən qoy flamaster qaldır birini. Ora yox. Bax, qoy yerə. Flamasterla qoy yerə. Bax, mən su başa saldım axı. Burada qaldıracaqsan, görməsin qardaş. Hə, qaldır, mən görüm amma. Mən dikəl belə. Aysa, hansı rəngi? Məni görsək də, məni görsək kamerayı. Xeyr. Salın da aşağı, tapam mən. Duram. İndi Tuncay sən qaldır. Aha, səncə hansı rəngi eləyib? Xeyr, yəni sən də tapamadın. 0-0. İndi Turan sən qaldır. Görək kim çatacaq. İndi sən qaldır, Tuncay. Xeyr, tapa bilmədi. Bu görəm oyun uzanacaq, 5-ə qədər oynayacaq, 5-ə qədər. Hə, indi sən Tuncay qaldır, Turan tapsın. Baxaq, arkadaşlar. Bu görürsün, bu siyahdır, bu da siyahdır. Turan 1-0. Turan 1-0. Aha. İndi Turan sən qaldır. Görək. Aha, sən qaldır. Gör tapa biləcəksən. Davam edəyik. Hə. Turan sən qaldır, Turan səndə qalmışdıq. Aha. İndi sən öncə görmüşdün onu. Hə, yaxşı, 1-1. Tapdı Turanla. Tuncay da. Hə, indi sən Tuncay qaldır. Görsədmə də onu. Tuncay. Böyle bak. Hı hı. Kaldır. Ayso. 2-1 Turan qabağdadır. Ne? Kız taptı. Davay Turan. Şimdi bir tane renk kaldır. Tuncay. Eğer baksın renge. Sen dedim. Renge baksın ucuzmuş sayılırsa. Arkadaşlar görürsünüz de Tuncay cıqallıq edir. Ne? Hı hı. Tamam. Sen kaldır renge. Sen şimdi. Sen değiş renge. O renge görüb. Sen değiş. Dəyiş rəngi. Hansı rəngi? Sən deyiləm, Turan da. Hə, indi tap görək sən Tuncay. Tuncay, bu yana gəl. Bu tərəfə gəl. Hə, deyil. Deyil, bax. Xeyr. İki bir rəngi Turan qabağdadır. Hə, Tuncay, indi sən bir dənə rəng tut, Turan tapsın. Hı-hı. Davay. Düz tapdın. 3-1. 3-1. Aha, indi Turan sən qaldır. Davam. Aha, sən indi tap görür Tuncay. Xeyr, Tuncay yerdə tapa bilmir. Yaxşı, yaxşı. Yaxşı, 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 yaxşı. 3-1 deyə hesab. Hadi, hadi. Baxa. Xeyr, düz deyil, 3-1-dir. Hə, davay. Sonda, hər sərt də tapsız, düz də tapsız, bir-bir üzə görsən, inanmaq üçün. Hə, indi Tuncay sən qaldır birini. Turan tapsın. Yox, indi gözlə birinci Tuncay sən qaldırsın. Aha, qaldırdım. Hə, indi sən qaldır. Yox, düz tapmadım, amma bir yaxla düz tapmış. Nə, ebi yox, hə, qoy, 3-1-dir. Sən əvvəlcən deyəsən bilirsən. Turan əvvəlcədən oynaq deyəsən bilir hansı rəng seçiləcək. Hə, indi Turan sən qaldır. Hə, Tuncay sən qaldır indi. Əla, 3-2. 3-2 tapdı. Tapdı, evet. Hə, indi Tuncay sən qaldır. İndi sən qaldır. Hansı rəngdir? Yox, düz tapmadım. 3-2 dərəki. Turan sən təzdən qaldır. Bir dənə rəng. Aha, sən qaldırındı. Xeyir tapmadı. Hələ ki, 3-2-dir. Tuncay, sən növbəndə. Tələsməyin, biraz fikirləşin. Turan, tələsmə, biraz fikirləş ki, qaqaş nə rəng eləyə bilər. Aha, birini qaldır. Qaldır da.
Ayla 4-2 düz tapdın. Yaxşı. 4-2. Yaxşı. Yaxşı qaldırıram. Biraz ona qədər qaldırıram oyunu. Ona qədər qaldır. Tula üstə arkadaşlar şərh edin görə düz elədik yoxsa düz eləmədik dostlar. Aha. Xeyr düz tapmadım. 4-2-dir. İndi sən yəni tutunca qaldır bir rəng. Tuna qaldırdım da. Qaldırdım da. Sən qaldırdın o tapa bilmədi də. Yox o qaldırdı sən tapa bilmədin. İndi sən qaldır. Neyse karıştırdık arkadaşlar. Dostlar üzüldü sen. Elbette şey devam ediyorsun. Şimdi Turan sen kaldır lan. Kaldır sen. Şimdi Tuncay sen kaldır. Şimdi. Hayır düz tapmadı. Hayır. Yaşı olma. Burada birinci yaşını kalmak istedim. Geleceğde daha yaxşı bir ortamlarda video çekmeye hazırlayacağız. Burası Tuncay ile Turan'ın otağıdır. Hə, dava, indi Tunca sən qaldır. Sən qaldır, Turan. Xeyr, düz tapmadınız. 4-2-dir. Hə, indi Turan sən birini qaldır, qo tapsın. Tunca cığallıq eləmədə. Şəhərlərdə sənin üçün pis sözlər yazacaqlar ki, bu arkadaş cığalçıdır, cığallıq eləyir. Hə, sənsən. Qaldır birini. Qaldır, qaldır, qaldır. Ya düz değil ama bir ala düz kaldıracağım az kaldı. Ya hiç bir şey. Moru kaldıracağım. Ben sen dedim kaldır kaldırmadım. Ha, evet 4-2'di. Şimdi Tunca sen kaldır. Turan tapsın. Gözlüdürse evvelcide harita bilirsin. Ha, kaldır birini şimdi Tunca. Turan sen kaldır birini. Ya düz tapmadın. 4-2'si niye bakırsın oraya? Doğru ne olacak? Cıralık eleme içine. Gələn dəfədən daha bir yaxşı bir şey edəcəyik. Stent düzəldəcəyik. Hə, indi Turan, bax Tunca, mənə tərəf gəl. Bax bir deyiləsən, üzü cığallıq uduzmuş sənsən. Hə, Turan, qaldır birini. Xeyr, düz tapmadı. 4-2-dir. İndi şeydir. Tunca qaldır. Yox, düz tapmadı üzəndə. Oyun uzanır 6-ya qədər. 10 yox. 6-ya qədər bəsdir. İndi Turan sən qaldır, Tunca tapsın. Qaldır. Xeyr, düz tapmadın. Xeyr, düz tapmadın. Tunca, sən qaldır indi. Sən qaldır, düz tapdın. 5-2, 6-da qutarır oyunu. İndi qaldır Turan sən. Sən qaldır Tunca. Yalan, o dərişim eləsin də. Kaybedən o dərişim eləsin, qazanan Roblox oynasın. Yo, yo. Cəza verməyək də, çocuklara cəza olmaz. Hə, sən qaldır Tunca. Tunca qaldır. Turan qaldırmaz ki. O qaldırıb da orada sən qaldır tapacaq. Yox, xeyr. Xeyr, pəmbə. Ha, indi Tunca sən qaldır. 6 olsa, bir səni gözlə. 6 olsa, Turan oyunun qalibidir. Turan məqlubdur, Tunca məqlubdur bugünlük. Sabah başqa bir cəzalı oyunda yəndə oynayacaq. İndi Tunca qaldır, Turan sən qaldır. Xeyr, düz tapmadı. O biraz rəyindən burada oxuşa bilər, amma eyni rəyindədir. Baxmadım ki. Burası, mən tərəf. Qaldır. Aha, qaldır indi sən Tunca. Yo, sən yaşlı rəndə deyil, sadəcə yaşlı seçirsən. Ya düzdə. Mən sevgimdəyim də. Rəng deyil. Turan da sevgiləyənlərdə. Aha, sonra. Yo, indi Tunca qaldırsan. Qaldırmadım. Azrə. Aha, qaldır düz tapdı. Onda mışdı. Ya ya. Çox video artıq uzun olur. Uduzduğu boynu var, xahiş edirik. Bu amca. 4-2 oyunun qalibi. 7 doz olsun. 7. Qazanan mənim şəkillərimi satın alıyordu. Heç kimsə satın ala bilmədi. 7-2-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 7-2
günler Aylaş.
abone olun. Bugün oyunumuzun qalibi Turan bəydi. Tuncay bəy məğlub oldu. Çox acı bir məğlubiyyət. Qaldır əlmi. Qaldır əməliyi. Çox qalib. Gəl yan bayan da yanında. Mən indi bir əlimlə video çəkirəm axı. Qalib Turan. Hə, indi gedin oturun yerimizdə. Abunəçilərinizi nə demək istəyirsiniz? Deyin. Artıq bunu götürək. Aha, götürün. Artıq oyunumuz bitdi. Dostlar, mənim sifətim getdi. Yox, yox. Onu qoy kənara, onları oynatma ikindən. Qoy kənara, Tunca. Hə. Abunəçilərinizi nə? Arkadaşlar, ben istəyirəm ki, sizdən 1 milyon abunə. Azərbaycanlılar baxdığımıza görə belə çocuq kanalları yoxdur, uşaq kanalları. Biz də istədik ki, bir yenilik gətirək. İnşallah sonsuz abunə olar. TT Live kanalında çocuqlara özəl bölmədə ancaq bunu çocuqlar görə biləcək, uşaqlar. Ancaq uşaqlar görə biləcək, böyüklər görə bilməyəcək. Uşaqlar üçün özəl video çəkdik. Sağ olun.